Toylardakı zəhərlənmələrlə bağlı Məhsəti xanım Hüseynova bizi gözləyir bağlantıda. Məhsəti xanım, salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Məhsəti xanım, dünən İmişlidə baş verən hadisə 53 nəfər toydan sonra zəhərlənmə diaqnozu ilə tibb müəssisəsinə müraciət ediblər. Ümumiyyətlə, çox təəssüf ki, vaxtaşırı belə hadisələr yaşanır toylarda. Hətta bir müddət əvvəl bu evlərdə konservləşdirilmiş məhsulları belə süfrələrə təqdim eləmək qadağan edildi ki, zəhərlənmələr ən çox onlardan baş verir. Burada səbəb nədir sizcə? Yenə də o konservləşdirilmiş məhsullar mı ola bilər? Ümumiyyətlə, belə deyək ki, kütləvi zəhərlənmə xüsusilə və yaxud müəyyən mərasimlərdə daha çox rayonlarda özünü göstərir. Bu da əsasən yerlərin icazəyə götürülüb, məclis sahiblərinin özlərinin qidaları hazırlanması, təqdim etməsindən qaynaqlanır. Çünki belə olan halda təbii ki, istər evdə hazırlanır, kompotlar, bunlardan başqa bir gün öncədən, 2 gün öncədən hazırlanmış salatlar da zəhərlənməyə səbəb ola bilər. Çünki bir çox məhsullar var, risk qrupuna aid olduğunu hazırlandıqda tez bir müddətdə istehlak olunmalıdır və yaxud da soyuducuda saxlanılmalıdır ki, bəzən bu məhsul çox olduğundan, bu saxlama şəraiti uyğun olmadığında, o zaman da tərkibində pozulma baş verir ki, bu da zəhərlənmə ola bilər. Məhsəti xanım, əslində ev şəraitində hazırlanan məhsulların şadlıq sayılarına verməsi qadağan olunub bildiyim qədər. Amma bunu həyət məclislərinə tətbiq edə bilmirlər. Adam həyətində məclis eləyir, evində pişirdiyini gətirəcək təbii ki. Burada nəsə bir tədbir görülməlidirmi sizcə bu cür məclislər üçün, yoxsa buna müdaxilə etmək çətin məsələdir? Xüsusi şirkətlər yaradılsa ki, məsələn, evdə kimsə həyətində toy eləmək istəyir, o şirkətə müraciət eləsin. Belə deyək ki, ümumiyyətlə tam qanunvericiliklə bu qadağa qüvvəyə deyib, ancaq müəyyən halda burada nəzarətlər olmalıdır və eyni zamanda da orada istifadə olunan məhsullar öncədən sertifikatlaşdırılmış məhsullar olmalıdır. Daha təhlükəlidir. Ancaq bu bir çox hallarda sadəcə məhsulların keyfiyyətindən deyil, bəzən də olur ki, burada artıq sanitar gigiyena qaydalarına əməl olunur və yaxud da istifadə olunan doğrama lövhələridir. Bunlar vaxtı-vaxtında təmizlənmir ki, bu halda da ola bilər və yaxud da yenə də çox miqdarda hazırlandığı üçün bəzən tərəvəzlər və eyni zamanda çiğ ətlə doğranılmış qatlar qarışdırılır, karpas çirklənməyə məruz qalır. Ona görə bir neçə faktorlar olduğuna görə yaxşı olar ki, istər rayonda, istər paytaxtımızda, istər evdə hazırlanır, mütləq bu qaydaların həmsına əməl olunsun. Əgər əməl olunmayacaqsa, o zaman təbii ki, bu işləri doğru şəkildə, standart və normalara uyğun şəkildə edən şirkətlər və yaxud da hər hansı bir tərəfindən nəzarətlə olunsa daha təhlükəli olar. Təşəkkür edirik. Minnətdarıq. Fikirlərinizə görə. Yəni, nəzarət lazımdır belə başa. Nəzarətsiz olmur bu iş. Nəzarətsiz olanda belə olur. Burnundan gəldi bax. Vallahi. 53 nəfər nə deməkdir?